barışmaq istəyirəm bu günə. Götürüb barışıb köçək edək. Bəli. Nə qarmaq istəyirsən? Barışmaq istəyirəm. Barışıb götürüb aparacaq. 3 dənə balası var. Allah! Allah! Oh, oh, oh! Doğru mu barışmaq istəyirsiniz? Bəli. Bağışlasın mən. Bağışlayar hər səndə mənə 3 dənə balası var. Necə? Ay, mən tüklərim biz durdu, valla. Bir də səhv elədim da. Nə baş verdi? Sən də mi istəyirsən? Doğrudan deyirsən. Allah razı olsun mənim sənə. Allah şükürlər olsun. 3 gündən sonra bu mənim üstümə qayıdıb gəlməsin, ha? Hamı məndən yapışır. İlahə xanım da deyir ki, sən elədin, sən elədin. Sənin yanına gətirdim, sən verdin qızı. Sən tapdın oğlanı, belə oldu. İndi yenə tapacam bir-birlərini. Bir-birlərini tap... Mən burdan elan eləyirəm. İndi mən elan eləyən kimi hamı elan eləyirəm. Mənim işim gücüm yoxdur. Mən nə qayırım? Sən Allah bir gəl gedək müqavilə imzalayaq. Mənim ağzımdan çıxan sözləri kim eləsə ona cərmə kəsilsin. Eləyə bilərim. Müəlliflik hüququ. Müəlliflik hüququ. Tamam. O zamandan sabahdan bunu eləyirəm. Sizin ki belə vəkiliniz var. Siz nə fikirləşirsiniz? Vəssalam. Onunla gedirik, nə eləyirik? Sabahdan. Demə. Onu da demə. Bəs nətər deyim mən səs bunu elan eləyirəm. Yox, onda birinci müəlliflik hüququnu alım, ondan sonra elan edim. Bəli. Onda oraya sonra sənin dediyini deyən adam olanda zaur. Onu veririk məhkəməyə, təzminat alırsan. Bəli. Kimsəsizlərə, ehtiyacı olanlara yardım edirsən. Ancaq, onsuz da bizim işimiz budur da. Yəni, onsuz da bizim işimiz budur. Zaur, mən dünənləri saha gün burada olanda, bax qızım özü bilir, nə dedim sənə? Mən dedim mi qızım, al balalarını da. Get kəndə, deyir, iki dənə evi var, otur o evdə, dedin ev bərbat aldadır, bir dək oğlum, dedin ev bərbat aldadır, yaşanmasıdır. Dedim, bura gələydiniz, deyidiniz ki, evimiz bərbat aldadır, zaur sizi əl tutardı. Amma siz gəldiniz bura, başqa ərin barışmağa, sən istəmirəmə, hə qızım, yaxşı elədin, mən çox sevinirəm, çox sevinirəm ki, bu günləri bir həftə bizim baş beynimizə apardığınız axırda barışdığınız. Nə qədər əsəbləşsək də, nə qədər özümüzdən çıxsaq da, bir ailə qutardı. 3 dənə gözəl, branta kimi, gözəl, muncuq gözlü evlatların valideyni barışdı. Rəngiz, çox gözəl evlatları var. Dünənləri burada bəlkə bir 4 dəfə, 5 dəfə mən sənə sual verdim ki, barışmaq istəyirsən, sən dedin ki, yox. Önləm almaq üçün sual vermək istəyirəm. Dünəndən bugünə nə dəyişdi? Firəngiz. Bəlkədən zəhmət olmasa hamı işitsin. Dünən mən ona piləkanları düşə-düşə, ona mən... Nə dedim sənə? Çingiz bəy, hamımız. Azərbaycan qadını budur ümumiyyətlə, evlatları üçün hər bir ki, çətinliyə, çox mətlər verə bilərlər, çox söz deyə bilərlər. Amma həyat yoldaşım var, ailəm var. Səbəb günəndən bugünə nə dəyişdi? Nicazə verək, gör nə dəyişdi? Danışırdın, ha, yüksək səsin. O səsini eşitmək istəyirik, sənin bu düzgün sözü. Uşaqlarıma görə. Bəli? Uşaqlarıma uşaq görə. Yəni, bir aydan sonra səni burada bir də görməyəcək ki. Söhbət sırf buradan gedir, ümumiyyətlə də sənin boyda nəvəm var. Özgüyə umutlu olan şamsız qalar. Öz şamalı yandır. Zaur dünənləri o qədər gözəl danışdı ki, bu qızdan. O qədər gözəl danışdı. Əllə çox torpaqda. Görünür, onu dərk edib tüm gecəni. Hansı kafedəsə, qav yuv. Əbi, bax, zalı çal, bunlar da oynasın. 15 manat alır. Onu da kiriyə verir. Uşaqlarını da dərdə salma. O aman səni qoydu, getdi ya burada. Bax. Bir gündə sənin balaların səni qoyub gələcək. Olma anan kimi. Anana bənzəmə. O 3 dənə zeytin gözlü balaları
anasız, atasız doğma. Doğrudan Kübra xanım, xoşbəxt insanlardır. Nə gözəl balalardır. Bax, burada yox, indi qoy görə bunlar kimiyən bir-birinə belə bir insanlar əyləşir uşaqlara görə. Allah 3 dənə bala verib də bunlara. Ay Frəngi, sən deyirdin ki, məsələn mən iyrənirəm falan, bəş mən iyrənməyəm keçdi. Rəhblanmaq keçdi. Təzələmə də da yaranı təzələmə. Yox, mən deyirəm bilirsiniz nə tərəf. Tez bazar belə üstünü örtüb göndərməyək də adamları. Mən deyirəm pilekanı düşə-düşə liftə minmədim. Mən ona bir balam kimi yəni fikirlərimi söylədim ona ki, sənə çox vədlər verə bilərlər, çox rəfiqələrim var, bəli, pis yola salarlar səni. Amma ailə var, üç gözəl balalarım var, salın başınızı aşağı, dünyanın onlardan müğayət olun. Pis yola düşən düz deyil. Üçü də oğlan uşağı. Bunu sən fabrikaları, kimsə bir qadındır, gəl işləyək bir yerdə filan. Qızım, mən onu bildim, mən onu biraz da soğukladım. Get qızım evinə, qayıt evinə, sən bura gəlginən, denə, ay Zaur müəllim, bir denə nə bilim mənə bulan lazımdır, o ayrı bir şey. Kübra biz xanım, də xayiş eləyərik o rayonun böyüğündən, o kəndin xanım, böyüğündən sənə yardım eləyərlər. Kübra xanım, siz mənlə razılaşarsınız ki, hər xanım bəyinin yanında dəyərlidir. Bəli. Bir də ümumiyyətlə bu məsələni sən onunla bərbər yapmışsın. Ellərdən, obalardan kimsə sənə çox can-can deyən olar, amma haraya qədər? Üç dənə oğul böyüdürsən, Allah səni... Az özə nə oğul var, qurbanın nə uşaqlarıyı adamı? Balalamırıq. Yox, balalamırıq. Aynə yaxşı, aynə yaxşı. Bu məsələni belə dəyərləndirmək olar da. Böyülər yox idi, onu anası atmışdı. Bu, Vüsalın anası deyir ki, Vüsalın anası deyirdi ki, mən uşaqları ümumiyyətlə çimizdirə bilmirəm, iyrənirəm. Mən belə başa düşürəm ki, onlar gəldilər bu verilişə, belə dəyərləndirirəm. Burada böyülər, siz, ekspertlər, məsləhət gördülər. Düşündülər ki, bəlkə həqiqətən onların dedikləri düzgündür və bu yolda addım atırsınız. Amma yenə deyirəm, dəqiq siz bir yerdəsiniz, bundan sonra 3 gün sonra, 5 gün sonra, 5 ay sonra, hətta 4-cü evlatdan sonra yenə gəlməyəcəksiniz bura. Yəni bunu bilirsiniz, bax biz əslində hamımız məsuliyyət daşımış olur. Nə dəyişdi həyatında? Nə fikirlər, nə dəyişdi? Dünəndən bugünə nə dəyişdi? O papağı, deyir o kişi, papağı böyük bir şey dəyişdi. Ay balam, qoyundu da dəyişdi. Nə bəs dünənlərim deyirdin ki, məsələn, dünənə qədər deyirdin, dünən sən deyirdin ki, bax, ağzıma bax, dişimə bax, çənəmə bax, nə bilim nəyə bax, nəyə bax, da bütün deyirdin ki, bunların hamısını Vüsal eləyirdi. Yəni, özüm də ondan iyrənirəm deyirdin də. Yəni, nə dəyişdi birdən-birə, nə oldu birdən-birə, qızım, nə baş verdi? Bu da absurd məsələ də, iyrəndən qadın üç tənə uşaq doğa bilməz. Yaxında ola bilsin deyib, amma bax, biri orada oturmuşdu, biri orada. Üzüzə baxıb, gülür. Nənə deyir, mən uşaqları çimizdirməyə iyrənirəm. Doğrudan da, razı. Bu da deyir ki, söz mən tutduyum, mən ərimdən iyrənirəm. Eynən. İyrənirsən, qızım, birə bir qazan su qaynat, çimizdir uşaqlarını da. Zətək, şampunlanmamışdın başını. Tər təmiz olsun, ürəyin istəyən kimi iyrənmə. Bu nə deməkdir? Anam belə, qaynanam belə deyir, sən belə deyirsən. İyrənmək başqa bir şeydir, qızım, iyrəndiyin bir şeydir. Yox, indi doğrudan belə ələ tutmuşsunuz elə. Belə içdən gəlir ələ tutmaq qız. Vüsal istəyərəm bir sevgi etraf eləyərəm. Mən də istəyərəm. Vüsal, bax, məsələn, sevgi nətər etraf eləyərdim. Zavrum, biz buradan cırılırdıq, Zülək gözü çıxırdı danışmaqdan. Zülfiyənin gözünü çıxmaq ilə buna qalmışdı. Amma bu ona baxıb gülürdü, o da buna baxıb gülürdü. Hədə, onu sündürəm ki, bunlar bir gülən dillər əslində. Biz burada dağıdırıq özümüzü, siz gülürsünüz. Ay Frəngiz, sənin bir telli dubaqlı toyun olubdur, yoxsa? Gəlini qeymişsən. Yox, ey, yox. Doğrudan deyirsən. İmkan olmuyor. Gör, Faik, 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 havanı dəyişdir, Faik. Bəh, bəh, bəh. Də? Az belə şeylər. Doğrudan heç qeymədin, ha? Heç qeymədin. Heç. Amma arzularım var idi mi? Bir gəlinlik qeyəsən. Məncə bütün qızlar. Doğrudan. Qeyindir də zərin, oğla. Qurban olun sənə. Elə də. Bəlkə bir bəylik gəlinlik qeyindirək, burada sizin üçün bir toy eləyək, ha? Balalarla görəcək. Başlanğıc sizdən gəlsin. Nə deyirsən? İstəyərsən mi? Balalarınız da yanınızda qaçışsın o tərəfə, bu tərəfə. Amma Vüsal sevgi etraf eləsin də. Amma bax, Frəngiz, mən bir şey söyləyəm. Dizini yerə qoydu orada da, nə deyirsən? Yox, dayı, yox, dizin qoymadı, dizini görmədim. Gördüm, dizini görmədim. Diz qoymağını mən görmədim. Mən də görmədim. Gördünüz mü? Diz qoydu mu sən? Əylmədin qabağında oğlum. Əyildi bu dəqiqə mədə qabağında. Yox, əylmədi. Əlindən tutdu, qaldırdı. Bir sevgi etraf eləsin, bir söz versin bu qədər insanların içərisində. Dünən mənə bir ailə zəng elədi. Allah haqqı. Ay Kübra xanım, onlar o uşağın birini versə, neçə il uşaqları olmur. Görürsən? Televizorda çıxıb, malicə tanırlar. Samballı bir ailədir.
Kaş gidir o balaca oğlan vardı, siz böyle söyleyin. Ha onu ne tabi? İnanırsınız, o balalardan öteri, üreği köz olan aileler var. Az vicdanınız olsun, oğlum vicdanınız olsun. Valla bak burada dana durdan ama aile. Ama bir şartım o balası için hayır, neler kesirdi de hamımızı da ben çoktan tanıram onu. Hamısı da gözümüzün kabağında olur. Sonra seher de gidip üç tane kız doğar bu. Bunu bir tane şeyle ki daha uşaklara bakmaya ben imkanımız neyim, yok. Ben neyim? Hadi. De sen de sözünü de giren. Ham öz sözünü desin. Aa sen de dengi tapmışsın be. Biz Azerbaycan'ın bayrağını ne tek yüksek tutmuşuq illerle bağrımıza basmışıq. O balalar ozu bağrı ozu basın. Vətənə elə igidlər, elə pəhlivanlar yaradın. Mən 30 ildən gəlmişəm, sizdən xahiş edirəm. Detdomda bala böyütmürüm. Sağ ol da Allah razı olsun. Cennette bala böyümür. Bala anının atağın böğründe böyür. Ben internatta böyümüşüm. Ama ben anamı hal hazırda da onu getirmiş olsalar çimdirip suyun içerim. Ana ayrı şeydir. Sen de bala elinden ele tut ki kızım gelecekte o bala senden ötürü eyle oğul olsun. Ondan ötürü eyle oğul olsun. Atalıq o, bək saflı. Kişinin yumruğu var evdə. Sözü ötər. Ana ailənin qədirini bilər. İşləyər, dişi ilə gəmirər, gətirər. Balanı da böyüdər. Yumruğu o deməkdə öyle geçsin, arvadın başına vursun. Allah sizə. Yumruğ yəni ki, zəhmi olmalıdır da. Uzun ömür versin. Amma əl ozu bir brozdan bək. Aydın. Demək siz barışdınız. Bəli. Mənim nəsə ağlım bir şey kəsmir. Yəni kimsə məni qınayır, qınasın. Yəni mən inanınmı ki siz barışmısınız? Bə sən o günləri məni öldürürdün ki sən məni barışdırırsan onunla, nağarmaq istəyirsən. Bəs indi sən nağarsan? Mikrofona. Bax, bir saniyə, möhkəmdir. Uşaq evindəki uşaqların vəziyyətini gördüm, pis oldum. Getdin gördün mü uşaq evində uşaqlar necədir? Bəli. Anasız. Bəli. Ondan sonra pis oldu. Bəli. Yox, sığınacağa. Hə, sığınacaq. Bunlar özləri sığınacaqda qalırdılar da, hə? Bir müddət ora qoyduq ki, orada qalsınlar. Getdin anaların, anasız balaların, atasız balaların vəziyyətini gördün mü? Bəli. Bax, bu sənin üçün bir həftəlik bir dərs oldu. Bu ictimai qınaq, sən əgər desəydin ki, mənə orada oturan kimsə, burada oturan ekspertlərdən kimsə dedi, mən barışıram, mən bu barışığa inanmayacaqdım. Sən ki, dedin ki, bu argument mənim üçün ən böyük argumentdir. Mən artıq dərk elədim ki, o hiss eləyib onu. Ki, o uşaq evində olan uşaqların vəziyyətini, o pəncərədən uşaq anasını gözləyənlərin vəziyyətini, o anasız qalıb gecə yatıb, səhər anasız oyanan uşaqların vəziyyətini gördün mü sən? Bax, sənin övladların elə ola bilərdi. Siz deyirsiniz, uşaq evinə geçsin, uşaq evinə geçsin. Amma uşaqların orada nə çəkdiyini haradan biləsiniz? Bu verilişin böyüklüyüdür və mənası budur. Bəli. Bir qadını bir düzgün olmayan bir yoldan çəkindirdi. Bir insanı cəmiyyətə yenidən qazandırdı. Bir uşağı ailəyə, ailə məhrum olacaqdı ondan. Yəni, bir uşağın taliyini həll etdik, bir ailənin taliyini həll etdik. Yəni, Zahir bəy, bu verilişin anlamı budur. Çox böyük bir məna daşıyır. Bu verilişin bir çəkisi sambalı var. Yoxsa biz elə ancaq acıqlıya. Mən sizə bir şey deyim, Sevinç xanım. Bu verilişi mən yaradandan bugünə qədər, düzdür, yenə deyirəm, burada da olub. Elə insanlar olub ki, özlərini apara bilməyiblər, buradakılar özünü aparıb, gələnlərə görə. Olub, biri donbalaq aşıb, biri oynayıb, biri hoppanıb, biri düşüb. Amma bu verilişin bir çəkisi sambalı var, bu verilişin bir ağırlığı var, bu verilişin cəmiyyətə verdiyi bir mesaj var. Bəli, həftələrdir müzakirə gedir və nəhayət ki, o dərk elədi və biz onu qəsdən, siz elədiniz, siz çağırdınız onu, siz onu çağırdınız, mənim yadımdadır. Siz üzərinə təkidlə onu dəvət elə. Biz onu əgər istəsəydik, qınayardıq, itirərdik. Bir qadını daha da pis yola salacaqdıq. Amma biz neynədik, onu qazandıq. Bəli. Onu siz etdiniz. Biz onu yuv sərirdik. Birdən Zavurun fikri 360 dərəcə dəyişdi. Başladı onun ərini qınamağa.
Mən o gün getdim, çox fikirləşdim. Allah'ım da olsun. Zahir Bey hisləri güçlüdür. Ama burada ben. Oğlum, senden de çok şey asıldı. Bak, o gün Zahir dedi, elə belə demedi. Zahir da dünya görmüş oğlandı. Bu neçə illərdir artık psixologdur, o insanların karakterini bilir. Apardın, gittin evine, evini düzelt. Balaların gözünün yaşına bak, ey oğlum, vallahi ürəyim de ağrıyır. Evini düzelt, şərait yarat evlatlar var. Anladın? Artık senin de başın daşdan daşa değdi. Bak, kəndə çıxarsan, heç kim sənin evində yaşamır. O arvadı getdin, getdin, o hara getmişdi, getdin oradan getdin, getdin buradan getdin. Mən görürəm də komentlərdə də yazırlar, herkes öz hayatını yaşasa nə gözəl olar, deyil mi? Valla. Herkes öz hayatını yaşasa, özündəkilərlə yaşasa nə gözəl olar, deyil mi? Düz. İnsandır. Çox düz deyil. Səhvsiz insan var mı bu dünyada? Yanlışsız insan var mı? Mən dedim, söylədim, bu qadında... Gəlin his, bu qadını dışlayardıq, şey deyil. Öldürək, asaq, kəsək, söyək, buradan qovaq. Kız arkadaşının yanında qalıb, kətdəkilər eşitsinlər. Bu ayrı yerdə qalmayıb, ayrı yerdə qalsa... Bu studiyada hələ bir dənə də zəng bu qadının əxlaqı ilə bağlı bura gəlmiyib. Heç nə eşitməmişik. Heç nə də olmuyor. Dünənə qədər olan mesajlı məsələləri bilirsiniz də, vəfan məsələsi. Milyon dənə zəng gəlib, hamısı da hər şey danışır. Yani ben de eşitirmek istedim ki. Ama burada bilirsiniz, gelin öldürek, asak, kesek, söyek, kovak. Ne yiyecek, uçuruma gidecek. Sen de ağıllı ol Günah. Ben boş söz veririm. Artık içme, çekme. Ne bileyim, ailenin qədrini bil, hanımının qədrini bil. İçmeyi ne de, üç tane uşağı vallahi var. Billahi, benim de övladlarım var da. Bəzən onlara məsələn bir bahalı oyuncaq, ümumiyyətlə bir oyuncaq alıb gətirirəm. Belə elə mən oyuncaq istəmirəm. Gəl gedək mənə nağıl danış, oturaq söhbət eləyək. Düşək parkda gəzək. Bəzən sən o üç balanı və bu xanımını qoluna girib o nə bilim Şamaxı tərəfdə qalırsınızdan eləmi? Ağdaşda. Ağdaşda. Bir şəhərə çıxıb o gedib çayxana dostundan 5 manat verib bir stəkan çay içənə qədər xanımınla balalarla o 5 manatlıq çayı gedib parkda içsən. Onun ürəyi şad olar ki, mənim ərim mənə qiymət verdi. 5 manatlıq da olsa, dəyər dəyərdir. Onun 5 manatı 1 manatı olmuyor. Başa düşürsən, adamlar, qadınlar var ki, ərim milyonluq brasletləri, boyunbağları gətirir, sərir qabağını, heç gözün ucu ilə də baxmır. Neynirəm deyir onu, deyir neynirəm o qızıl teşdik içinə qan qusacam. Qadın da var ki, o 1 manatlıq çiçək belə onu xoşbəxt eləyə bilir. Heç olmasa... Mən rayona kəndə bölmürəm. Bu saat rayonda da, kənddə də, şəhərdə də yaşayan duyğu duyğudur. His, hisdir, sevgi, sevgidir. İstək, istəkdir.